Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevanın işğaldan azad olunmuş ərazilərə səfərində bir məqamda diqqətimi çəkdi. Həmin istiqamətdə kənd təsərrüfatı sektorunun dirçəlməsi məsələsini nəzərdə tuturam və aqrar sektorun həmin ərazilərdə bizim üçün nə qədər vacib olduğunu görmək mümkün idi. Etiraf eləmək lazım ki, həmin ərazilər çox münbit və bərəkətlidir. Həmin istiqamətdə, həmin torpaqlarda nə istəsən də əkə bilərsən, nə istəsən də becərə bilərsən. Malqara istiqamətində, balıqçılıqda, arıçılıqda bir sözlə həmin ərazilər sözün əsl mənasında qızıl yataqlarıdır. Və bəlli məsələdir ki, Qarabağda işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatı sektorunun inkişafı prioritet məsələlərdən biridir. Elə bu istiqamətdə danışma niyyətimiz var. Real intervyuda Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyev bugün qonağımızdır. Mirzə mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, dəvət edirəm. Mirzə mənim, həqiqətən də həmin o ərazilərə hər dəfə baxanda söhbət hətta hektarına yox, kvadrat metrinə belə baxanda başa düşürsən ki, həmin ərazilərin gəliri də nə qədər böyük ola bilər, ərazilərin nə dərəcədə mümkün olduğunu da görməkdir. Hətta hərbi əməliyyatlar gedəndən sonra belə ərazilərin öz-özünə yaşıllaşmasını da mən şahidi oldum və belə başa düşmək çox asandır ki, həmin istiqamətdə biz işləməyə başlasaq, Azərbaycan üçün çox xeyirli və çox gəlirli sahələri əldə edə bilərik. Tamamilə doğrudur. Yəni, heç birimizə sir deyil ki, ölkə rəhbərinin, Ali Baş Komandanın davamlı siyasəti nəticəsində təbii ki, cəsur ordumuzun hər bir nəfərinin, hər bir insanının canı bahasına, qanı bahasına, cəsarəti bahasına biz işğaldan azad olunmuş torpaqlarımızı nə qədər dəyərli, nə qədər əziyyət bahasına başa gəldiyi hər birimiz üçün sir deyil. Təbii ki, sizin qeyd elədiyiniz məsələ, hansı ki, qızıldan da dəyərlidir torpağın hər bir kvadrat metri. Bu, heç kim üçün təbii ki, sir deyil. Və məncə, hər bir insan, hər bir Azərbaycan vətəndaşı özünə şərəf bilər ki, o torpaqlarda müəyyən işlər görsün və çalışsın ki, təməli Ali Baş Komandan tərəfindən qoyulmuş həmən o işin bir parçasına, tarixin bir parçasına hər birimiz çevrilə bilək. Qeyd etdiyiniz kimi, həmən torpaqlar təbii ki, digər istiqamətlərdə olduğu kimi kənd təsərrüfatı üçün də çox vacib torpaqlardır və təbii ki, ölkə başçısının tapşırığı ilə dərhal və təxirə salınmadan kənd təsərrüfatı sahəsində işlər başlanıldı, əkin sahələri müəyyən olundu, təbii ki, minalardan təmizlənmə işləri dərhal başlanıldı, bütün qüvvələr səfərbər olundu, mobilizə olundu ki, biz orada işlərə başlayaq və bugünkü günə 7000 hektardan artıq sahədə, bildiyiniz kimi böyük bir ərazidir, artıq payızlıq həkimlər həyata keçirilir. Start var artıq. Start var artıq və böyük bir sahədədir. Təbii ki, bu sahə daha da böyük ola bilərdi, lakin sahələrin minalanması bir qədər mənfur düşmən tərəfindən bizim işlərimizə mane olur. Eyni zamanda biz əraziləri gəzib sahələrə baxdığımız zaman ekoloji baxımdan da nə qədər həmən əraziyə, həmən torpaqlara ziyanlar vurulub. Məsələn, istifadədə, təbii ki, bilirsiniz, Ermənistanın ümumilikdə ərzaq təhlükəsizliyinin təminatçısı olub həmən o torpaqlar, yəni orada əkib becərib dövlətlərini saxlayırdılar və hətta əkib becərdikləri sahələrə belə təxminən 30 illik bir işğal dönəmi olub, nə qədər düşməncəsinə yanaşdıqlarının biz şahidi oluruq. Məsələn, istifadə elədikləri yerlərdə istifadə etdikləri vaxtı keçmiş kimyəvi gübrələr, hansı ki, digər sahələrdən əldə ediblər. Yəni, nəinki özlərinin də təhlükəli, vətəndaşlarının da təhlükəli ərzaqla qidalanmasına, eyni zamanda torpaqlara əhəmiyyətli zərər vurub, torpaqların şorallaşmasına gətirib çıxarıb, düzgün suvarılmaması, kimyəvi vasitələrdən, pestisidlərdən, herbisidlərdən istifadə torpaqlara, deyərdim ki, böyük bir ziyan vurub. İstifadə olunmamış hissələrdə də biz gedən zaman müşahidə edə bilərik. Cənab Prezidentin də bölüşdüyü videolardan da görə bilərsiniz ki, qamışlıqların həcmi nə qədər artıb. Bu da təbiətin torpaqlara, kənd təsərrüfatına yararlı olan torpaqlara baxılmamasıdır. Yəni, bu nəyin ki, Azərbaycan Respublikasına qarşı, nəyin ki, regiona qarşı, bütövlükdə bəşəriyyətə qarşı olmuş bir cinayətdir. Düşünsək ki, nə qədər bütün dünya üçün
bugünkü gün ərzaq təhlükəsizliyi və eyni zamanda da təhlükəsiz ərzaqa daimi dayanıqlı çıxış nə qədər vacibidir. Yəni bütün bunları götürsək, bizim qabağımızda təbii ki, ölkə başçısının birbaşa təşəbbüsü və tapşırığı ilə böyük işlər durur. Yəni həm indi payızlı əkinlər dönəmimizi artıq 7000 hektarlıq bir əkin sahəsi ilə geridə qoyduq. Qarşıda yazlıq əkinlər başlayır yaxın günlərdə. Cənab Prezident tərəfindən də hədəf müəyyən olundu. Gördünüz, təxminən 25 min hektar bir 25 min hektara çatması məsələsi durur əkinlərin. Eyni zamanda çox illi əkmələr istiqaməti var. Yəni, həm Sovet dönəmindən də qalmış və yaxud boş qalmış, məhv olunmuş bağlar, çox illi əkmələr, yəni digər çox illi əkmələr istiqaməti var. Yəni, bütün bunlara baxanda həmən zonada kənd təsərrüfatının inkişaf olunması və mən düşünürəm ki, Cənab Prezidentin qətiyyəti və təşəbbüskarlığı nəticəsində biz bu işlərə inşallah ki, layiqlə uzaq şəkildə icra edə biləcəyik və yaxşı nəticələr əldə olunacaq. Məhz yaxşı nəticələrlə bağlı mən istəyirdim müəyyən məqamları dəqiqləşdirim. Bəlli məsələ ki, dediyimiz ki, mənim düşmən o istiqamətdə torpağı sözünün əsr mənasında məhv eləyib. Böyük bir sayəsi məhv eləyib və həmin torpaqlar yenidən dirçəlməlidir. Və digər tərəfdən mən prezidentimizin çıxışlarına qulaq asanda gördüm ki, orada bir məqam da var ki, hətta dəmiyyət torpaqların belə suvarma kanalları ilə təhciz olunması məsələsi də prioritet mövzulardan biri idi. Gedəndə dəfələrini görmək olur ki, cənub istiqamətini götürsək, Qarabağın cənub istiqamətində bəli, müəyyən kanallar var idi. Amma getdikcə yuxarı qalxdıqca orada dəmiyyət torpaqlar idi və perspektivdə onda belə çıxır ki, məhz artıq Qarabağın suvarılması mümkün ola biləcək bütün istiqamətlərinə kanallar çəkilsə və həmin o torpaqlar təmizlənəndən sonra o istiqamətdə biz çox böyük məhsuldarlığa əldə edə bilərik. Mən belə təsəvvür eləmək istəyirəm hər istəqası. Bu nə dərəcədə mümkün ola bilər? Ümumiyyətlə, kənd təsərrüfatına fermerə nə lazımdır? Fermerə münbit torpaq lazımdır, su lazımdır və toxum lazımdır. Təbii ki, hava şəraiti həmişə öz yerindədir və bütün bu elementlər olandan sonra sadəcə yaxşı məhsuldarlıq almamaq imkansızdır. Yəni, burada da birinci şərt bugün ən böyük çətinlik hansı kənd təsərrüfatının qarşısında durur, bu suvarılma məsələsidir. Təbii ki, torpaqların da Cənab Prezident də qeyd etdiyi kimi suvarılması mümkün olan torpaqlar var və onların suvarılıb-suvarılmaması isə təbii ki, digər bir problemdir, bir çətinlikdir. Nəinki ölkə rəhbərinin də qeyd elətdiyi kimi Qarabağ istiqamətində, yəni işğalda olan torpaqlar istiqamətində olan sahələrin suvarılması, hətta ətraf rayonlara belə, yəni necə ki, daha əvvəllər həmən sahələrdən su anbarlarından su çəkilirdi, suvarılması mümkün idi, onların da bərpası nəzərdə tutulur. Təbii ki, dağ yerlərində onların yağıntısı, yağıntı norması yüksək olduğundan bir o qədər də bəzi hallarda ehtiyac olmur suvarılma xəttlərinin çəkilməsinə. Amma ümumilikdə innovativ, yeni suvarma metodlarından istifadə eləmək bir növ həm su resurslarının qənaət olunması, itkilərin minimuma, yəni su itkilərinin bildiyiniz kimi bugünkü gün məsələn kənd arası kanallarda, təsərrüfatlar arası kanallarda su itkiləri böyük həcmdədir və Azərbaycan da ümumiyyətlə su ehtiyatları məhdud olan ölkələr siyasındadır bildiyiniz kimi. Yəni, bütün bunlar sudan düzgün istifadə eləmək, yaxın vaxtlarda, yəqin ki, eşitdiniz, bir neçə gün bundan əvvəl hətta sudan istifadə üzrə elektron sistemin istifadəyə verilməsi və s. Bütün bunlar eyni zamanda da yeni torpaqlar, münbit torpaqlar, təbii ki, orada torpaqları münbitləşdirmək məsələsi, yəni yeni torpaqlar dedik ki, yeni əkin sahələri deyək, bu bizim tarixi təbii ki, torpaqlarımızdır. Bu baxımdan düşünürəm ki, ölkənin kənd təsərrüfatı üçün əhəmiyyətli fərq olacaq. Yəni, təkcə biz əkin sahələrindən yox, eyni zamanda da heyvanlar üçün örüş sahələrindən danışmalıyıq. Yəni, bu sahələrdə təbii ki, böyük örüş sahələri var, təxminən 100 min hektara qədər örüş sahələri var və bu da heyvandarlıq üçün gələcəkdə çox vacib bir istiqamətdir. Bildiyiniz kimi, bugün, məsələn, 30 il müddətində həmən sahədən insanlar, köçkün düşmüş insanlar, eyni zamanda ətrafda yaşayan insanlar yaylaqlar üçün, örüş torpaqları üçün çətinlik çəkirdilər. Çünki yox idi artıq o hissə, yəni ölkənin böyük bir hissəsi, örüş sahəsinin böyük bir hissəsi itmişdi. Və qeyd etdiyiniz kimi,
suvarma suyundan düzgün istifadə və təsadüfi deyil ki, Cənab Prezident bütün istiqamətlərdə təşəbbüs göstərir ki, bu nəinki Azərbaycan üçün, ümumiyyətlə bütün region üçün, dünya üçün nümunəvi bir istiqamətə çevrilməlidir. İstər yaşıl enerjinin istifadəsi olsun, innovativ texnologiyaların həmin sahəyə cəlb olunması olsun, ağıllı idarə etmə sistemlərinin cəlb olunması olsun. Yəni düşünürük ki, artıq bütün bu işlər yerinə yetirilənən sonra həm ölkə iqtisadiyyatı üçün, həm regionun istiqaməti iqtisadiyyatı üçün əhəmiyyətli bir dəyişikliyi, bir töhfə görə biləcəyik. Mən həm hər dəfə Cənab Prezident işğaldan azad olunmuş ərazilərə səfər eləyəndə baxıram, orada əsas xətt kimi smart sistem və ağıllı kənd, şəhər və 4-cü sənaye inqilabı sanki Azərbaycanda Qarabağdan başlayacaq, məndə belə təəssürat yaranır. Və bu həm də nə deməkdir? Bu həm də o deməkdir ki, bizim fermerlər artıq orada işləyəndə dədə-babadan qalma yollarla yox, artıq innovativ üsullardan istifadə eləmək məcburiyyətinə qalacaqlar. Çünki artıq sistem bunu tələb edəcək. Və belə olan halda məhz fermerlərə hansı kömək, hansı xidmətlər, hansı güzəşlər tətbiq oluna bilər? Qeyd etdiyiniz kimi, vacib istiqamət kimi, yəni ağıllı texnologiyaların tətbiqi və bütövlükdə ağıllı texnologiyanın tətbiqinə mən istərdim bir qədər vurğulayaq bu barədə. Bildiyiniz kimi, ölkənin digər istiqamətlərində də, yəni digər rayonlarımızda da, həm kənd təsərrüfatında, həm iqtisadiyyatın digər bütün istiqamətlərində hər zaman ağıllı texnologiyaların, innovasiyaların tətbiqi Cənab Prezidentin birbaşa diqqətində olub. Bu istiqamət dövlət tərəfindən hər zaman subsidiyalaşdırılıb, müvafiq dəstək mexanizmləri formalaşdırılıb, təşviq mexanizmləri var. Və eyni zamanda da kənd təsərrüfatı istiqaməti üçün mən qısaca da olsa bildirmək istərdim ki, artıq illərdir ki, dövlət hər il kənd təsərrüfatına həm əkin sahəsində, yəni əkinlərin aparılması üçün subsidiyalar ayırır hər hektarına görə bildiyiniz kimi, kənd təsərrüfatı məhsullarının, xüsusən də texniki bitkilərin istehsalına görə, məsələn, pambıqdır, şəkər çuğundurudur, tütündür və s. İstehsalına hər məhsulun hər bir kilogramına görə əlavə subsidiyalar verir. Eyni zamanda kənd təsərrüfatında texnologiyaların tətbiq olunması üçün fermerlərin çəkdiyi xərclərin 40%-li hissəsi dövlət tərəfindən bildiyiniz kimi subsidiyalaşdırılır. Heyvandarlıq istiqamətinə gəldikdə, əgər biz hər hansı bir heyvandan belə deyək, yüksək məhsuldar heyvanlardan danışırıqsa, damazlıq heyvanlardan danışırıqsa, dövlət tərəfindən onun 60%-li hissəsi qarşılanır, dəstəklənir və güzəşli kreditlər verilir və s. Yəni, çoxsaylı dəstək mexanizmləri var bugünkü gün ölkəmizdə kənd təsərrüfatı üçün. Sadəcə nə qalır? Bir qədər zəhmət çəkib, əziyyət çəkib, bayaq sizin efirdən qabaq səsləndirdiyiniz fikirlər ki, torpağa bağlılıq, işləmək və əziyyət çəksək, təbii ki, bunların hamısı öz növbəsində gəlir. Yəqin ki, hal-hazırda tərəfimizdən də müəyyən işlər, araşdırmalar, torpaq tərkibinin yoxlanması, fitosanitar vəziyyətin yoxlanması həmin sahədə bildiyiniz kimi hər hansı bir tədbirlər görülməyib bitki sağlamlığı baxımından, istər yabanı bitkilər olsun, aqrobiya müxtəlifliyi baxımından heç bir tədbirlər görülməyib həmin ərazidə. Heyvan saxlanılıb, məsələn, bildiyiniz kimi heyvanlarda xüsusi yoluxucu xəstəliklər var. O xəstəliklərə qarşı hər il müxtəlif vaksinasiyalar gedir, müxtəlif ölkələrdə, Azərbaycanda da bunlar gedir. Və bu istiqamətdə biz götürdüyümüz qan nümunələrindən, məsələn, epizootik vəziyyətə baxanda görürük ki, hər hansı bir vaksinasiyalar həyata keçirilməyib, ümumiyyətlə keçirilməyib həmin ərazidə olan heyvanlarda. Aqrokimyəvi analizlərinə baxanda torpaqların, torpağın tərkibindən aydın şəkildə görə bilirik ki, analizlərdən orada torpaqlar necə aşılanıb və orada hər hansı bir analizlər götürülməyib. Bitkinin yaşıl kütləsindən, indi təbii ki, hansılar ki, mümkün oldu, biz onları eləyə bildik, indi yaz aylarında daha geniş bu araşdırmanı həyata keçirə biləcəyik. Fitosanitar vəziyyət də müəyyən mənada stabil deyil. Yəni, bütün bunları tənzimlədikdən sonra ora üçün, fermerlərimiz üçün, ora köçəcək sakinlərimiz üçün dövlət tərəfindən təbii ki, müvafiq dəstək paketləri hazırlanacaq və qeyd etdiyiniz kimi, Cənab Prezident tərəfindən də qeyd olunduğu standart yox, hətta ağıllı kəndlərin salınması, ağıllı şəhərlərin salınması məsələsi bir nömrəli cümləndə duran məsələlərdir. Hər bir halda həmin ərazilər aqrar sektora birbaşa bağlı olduğundan bəlli məsələdir ki, böyük qayıdış planının tərkib hissəsidir həmin o aqrar sektor və ora köçəcək hər bir şəxs
daha çox kənd təsərrüfatı sektorunda məşğul olacaq. Bilmirəm, bəlkə də orada yüksək texnologiya çox inkişaf elədiyindən hansı texnoparklar da yaransın və orada kəndli, bizim təsəvvürümüzdə olan kəndli psixologiyasından çıxsın, tamamilə başqa bir istiqamətdə inkişaf eləməyə başlasın. Amma məhz böyük qayıdış planına uyğun olaraq həmin o ərazilərdə, hətta regionlar üzə götürsək belə, hansı regionda, hansı işlə, artıq indidən istəyirəm, düz bəlkə də biraz qabağa qaçıram, hansı regionda, hansı işlə məşğul olmaq daha sərfəli olardı ilk növbədə dövlət üçün? Təbii ki, dövlətin siyasətinin mərkəzində, bildiyiniz kimi Cənab Prezident bunu dəfələrlə qeyd edib, Azərbaycan vətəndaşı durur. Yəni, dövlət atdığı hər hansı bir addımda öz vətəndaşının sosial rifahını, onun həyat şəraitinin yaxşılaşmasını, sosial vəziyyətinin gündən günə qabağa gedməsini əsas götürür. Hal-hazırda həm Kənd Təsərrüfatı Nazirliyinin, həm də digər nazirliklərinin, mütəxəssislərinin bircə o qeyd etdiyiniz böyük qayıdış planına uyğun olaraq işçi qrupları formalaşıb, bunu yəqin ölçən birinci şəxsinin adından da eşitmişsiniz. Və bu qayıdış planına uyğun olaraq təbii ki, hər bir rayona, hər bir kəndə uyğun olaraq həm tarixi baxımına, yəni orada hansı əkinçilik ənənəsi olub, həm ona uyğun olaraq araşdırılır. Eyni zamanda ölkənin ərzaq təhlükəsizliyinə, eyni zamanda da ixrac potensialına kənd təsərrüfatı olaraq necə təsir edəcək, ölkənin aqrar emal sənayesinin inkişafına necə təsir göstərəcək? Çünki, məsələn, biri var biz xam mal kimi yetişmiş pomidoru, fresh deyirlər, yəni belə deyək, məhsulu sataq. Biri də var ki, biz onu emal eləyib, məsələn, tomat pastası kimi sataq. Ölkənin təbii ki, iqtisadiyyatına əlavə dəyər yaradır, əlavə iş yerləri yaradır. Bütün bunlar müzakirə mövzuları da hal-hazırda, müzakirələr aparılır və böyük bir problem isə, çətinlik isə nədir? Təbii ki, insanların biliyi və bacarıqları artıq 30 illik bir müddət keçib, insanlarımız məcburi köçkün olublar. Məsələn, elə rayonların, kəndlərin əhalisi var ki, onlar şəhərlərdə məskunlaşıblar və yaxud elə şəhər əhalisi var ki, o kənddə məskunlaşıb. Yəni, bütün bunlar üçün vacibdir ki, insanlarımızın təlimləndirilməsi, onlar üçün uyğun həyat şəraitinin qurulması ki, onlar ora köçüb yaşaya bilsinlər. Və Cənab Prezidentin təşəbbüsü, tapşırığı isə ondan ibarətdir ki, bu insanların həyat tərzi ən azından indi yaşadıqlarından və daha əvvəl yaşadıqlarından dəfələrlə yaxşı olmalıdır həmən ərazilərdə. Və düşünürəm ki, tədricən bu istiqamətdə işlər getdikcə, təbii ki, ictimaiyyətə geniş məlumatlar veriləcək, araşdırmaların nəticəsi bildiriləcək. Amma ümumən qeyd etmək istərdim ki, burada iki əsas vacib element var. İnsanlarımızın ərzaq təhlükəsizliyinin təmin olunması, ölkənin ixrac potensialının gücləndirilməsi və təbii ki, bütün bunlar da insanlarımızın məşğulluğuna birbaşa təsir göstərəcək. Həm heyvandarlıq istiqaməti üzrə deyək, həm əkinçilik istiqaməti üzrə deyək, həm də kənd təsərrüfatının digər bir addımı olan aqrar emal sahəsi üzrə. Deməli, belə başa düşmək olar ki, söhbət Qarabağda artıq konkret olaraq əkdim, biçdim, satdım anlayışından kənara çıxır. Məhz bu istiqamətdə əkdim, biçdim, emal elədim, satdım. Növbəti zəncir gəlir ora, halqa gəlir ora, səhv eləmirəmsə. Qeyd etdiniz siz biraz əvvəl, ümumiyyətlə, ağıllı kənd, ağıllı şəhər konsepsiyasının da elə təməlində bu durur. Bəzi hallarda biz şahid oluruq müxtəlif ekspertlərin rəyindən və sanki bizdə elə bir fikir yaranır ki, ağıllı kənd, ağıllı şəhər amilinə gəldikdə yalnız IT texnologiyaların tətbiq olunmasıdır. Yəni, mən küçədə çıxım, durum, eskalatorlar məni aparsınlar. Məsələn, söhbət təkcə bundan gedmir. Ağıllı kənd, qeyd etmək istərdim ki, ilk növbədə özü-özünü təmin etməyi bacaran kənddir. İnsanların sosial rifahına təsir eləyən, yəni biz hər hansı bir şəhər, bir kənd qura bilərik, hansı ki, insanların sosial həyatına ümumiyyətlə təsir eləmir. O zaman bu heç kimə lazım deyil. Günün sonunda nə iş görülürsə, o insanın həyatının yüngülləşməsinə, daha uyğun həyat tərzi sürməsinə, iş və sosial həyat balansının tapılmasına təsir edən amillərdir. Məhz dünyanın da müxtəlif ölkələrində qurulan ağıllı kəndlərin əsas üç elementi buradan irəli çıxır. Biri, ağıllı hökumət
xidmətləridir, smart hökumət xidmətləri. Bu nədir? Bu odur ki, insan hər hansı bir hökumət xidmətini, dövlət xidmətini əldə etmək üçün əziyyət çəkmədən, elektron imkanlardan istifadə edərək əldə etsin. Çox sadə dildə deyirəm, hamı üçün anlaşılan dildə. İkinci istiqamət təbii ki, smart biznes, sahibkarlıq istiqamətidir, yəni ağıllı sahibkarlıq istiqamətidir. Bu nədir? İnsanlar üçün biznes qurmağa, ticarət etməyə uyğun şərait olsun. Məsələn, kənd yerində kənd yumurtası istehsal eləyir, şəhərdə isə kənd yumurtası tapmayan insan var. Uyğun logistika şəbəkəsi qurulur elektron sistem üzrə və bu birbaşa gedir. Üçüncü isə insanların digər sosial xidmətləri, məsələn, təhsil, səhiyyə istiqamətidir ki, pandemiya oldu. Baxın, evinizdə oturub uyğun işi görə bilərsiniz. Mən minnətdaram sizə, Mirzə bəyim. Çox sağ olun verdiyiniz məlumatlara görə. Uğurlar. Çox sağ olun, minnətdaram. Belə söhbətdən sonra konkret olaraq insan deyir ki, vəssalam. Gedib, Qarabağda yaşayıb, işləmək, kənd təsərrüfatı sektorunda məşğul olmaq lazımdır. Həyat, həqiqətən də, ağıllı həyat bundan sonra Qarabağda olacaq. Ona görə də yenə də salamat qalın, əsas oldu.